Hörmətli izləyicilər, bugün Azərbaycan ordusunun polkovniki 1993-cü ildən ta 44 günlük qələbəmizə qədər və ondan sonra da ordunun yeni döyüşə hazırlanmasında yaxından iştirak edən Kərimov Elşən Əlbayramoğlunun, mənim əziz qardaşımın anım günüdür. Və mən onun xatirəsini bu şeirimlə bugün sizin qarşınızda yad eləyirəm, diqqətinizə görə minnətdaram. Bu acını çəkməyə bir ömür də gərəkdir. Dözməyən də ürəkdir, düz deyən də ürəkdir. Sənə oxşar birini necə basım bağrıma? Məlhəm ola bilərmi? Söylə bir yol ağrıma. Yerişini yeriyən bir başqası varmı de? Gülüşünün bənzəri təzə yağan qarmı de? Səsini ruhum kimi içimdə daşıyacam. Qürbətdə sanıb səni həsrətlə yaşayacam.